Müasir Azərbaycan ədəbiyyatının qüdrətli şəxsiyyətlərindən olan Bəxtiyar Vahabzadənin çoxşaxəli yaradıcılığı zəngin bir sənət dünyasıdır. Bütün varlığı ilə sevdiyi doğma Azərbaycan xalqının arzu və istəkləri, hiss və duyğuları həmişə onun ədəbi bədii yaradıcılığının mayası, cövhəri olmuşdur. Şairin mübariz qələmi bütün dövrlərdə onun saf məslək və əqidəsinə xidmət etmişdir. Ulu Öndər Heydər Əliyev unudulmaz şairimizin ədəbiyyatımız və xalqımız qarşısında xidmətlərini çox yüksək qiymətləndirirdi. Bəxtiyar Vahabzadəyə təbrik məktublarının birində deyilirdi: "Sizin şəxsiyyətiniz və yaradıcılığınız xalqın milli təfəkkürünün formalaşmasına xidmət etmiş, onu milli dirçəlişə səsləmiş, istiqlaliyyət uğrunda mübarizədə əvəzsiz rol oynamışdır. Siz hər zaman azadlıq carçısı olmuş, ən çətin anlarda güc və silah qarşısında baş əyməmiş, əqidəsindən dönməyən bir şair, mübariz millət vəkili, yorulmaz ictimai xadim kimi xalqın müdafiəsinə qalxmışsınız." Azərbaycan Prezidenti İlham Əliyev də xalq şairinin yaradıcılığına yüksək qiymət vermişdir. "Sizin yüksək bədiiliklə qələmə aldığınız əsərlər milli qaynaqlardan bəhrələnərək vətənpərvərliyin tərənnümü, insanın mənəvi ucallığı və fəlsəfi düşüncələrlə səciyyələnir. Zəngin ədəbi irsimizdən, dilimizin bədii imkanlarından məharətlə istifadə edərək yaratdığınız poeziya nümunələrində dərin məna ilə emosionallıq, harmonik bir vəhdət təşkil edir. Azərbaycanın yeni müstəqillik çağının ilk və çətin illərində Heydər Əliyevin sədaqətli dostu olmuş Süleyman Dəmirəl, Bəxtiyar Vahabzadə sənətini Türk dünyasının mənəvi birliyi və yüksəlişinə xidmət edən poeziya kimi qiymətləndirmişdir. Azərbaycanın və Türk dünyasının böyük şairi Bəxtiyar Vahabzadənin ruhu şad olsun. Ey vətən oğlu, düşün, bil ki sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğurlar. Biz vətən məcnunu, el aşığı, sülh əsgəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Mənim öz ulduzumu bağrına basmış hilalım. Dedi öndər yönü bayraqdakı üç rəngdən alım. Sən bu gül bayrağın altında məramınca yaşa, qoyma düşmən nəfəsindən ona çirkab bulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə, günəş hər gün doğurancaq içimizdən vətənə. Bizim iqbalımızı yazdı qılıncın kəsəri, bizi biz etdi dədəm Qorxud Oğuz namələri. Ey Azərbaycanımız, Türkün oğuzlar vətəni, ər oğullar, ər igidlər, kişi qızlar vətəni. Sənin haqqındır azadlıq, sənin eşqindir iman. Tapınar haqqa və insanlığa haqqdan doğular. Bəşərin dərdini öz dərdi bilib millətimiz, bizim öz niyyətimizdən doğdu niyyətimiz.